Müdür, məkanımıza gəldik çatdıq. Burada deyəsən. Bütün maşınları çölə yığıblar. Çəkiliş qrupu hazır olsun. Hazır olun, çəkiliş qrupu gəlib çatmışıq. Bütün alət ədavatları götürün, düşün aşağı. Gözlüyüm bir dənə maşınları mal yerdə saxlayım. Hoppa. So, düşün uşaqlar, düşün. Dostlar, gəldilər çatdılar. Çəkiliş qrupumuz gəldi çatdı. Gözlə mən də qapılarımı açım. Mən niyə uzaqda saxlamışam ki, vapşi mən də yaxına verim də. Qapotumuzu biz açaq, göstərək də maşınımızı. Dostlar, hazırsınız? Gəldi çəkiliş qrupumuz. Tamam uşaqlar, tamam. Hamı hazır. Maşınlarımız yerində. Düzülüş qaydasında so, çəkişə hazırıq. Gələ bilərsiniz, buyurun. Salamlar hər kəsə uşaqlar. Hoş gördük sizi. Oy da bu nə də? Lamborghini də bu. Hazırsınız çəkişə? Aparaturaları çıxardın çölə. Hazır olun. Gəldik müdür, gəldik. Götürün uşaqlar, götürün, götürün alət ədavatları. So, müdür kamera hazırdır. Uşaqlar dronu buraxın göyə. Hoppa, dronu buraxdıq göyə. Hər kəsə salamlar dostlar. Yeni bir kampaniyaya start verildi. Bu tərəfə girmə, ağaclıqdır. Təzədən başlat. Salamlar hər kəsə dostlar. Yeni bir kampaniyaya start verildi. Azərbaycanda yığılma maşınların, modifikasiyalı maşınların sərgisi yarışı həyata keçiriləcək. Hal-hazırda Əliqarx uşaqların maşınlarını göstərirəm. Bahalı Galik, bahalı BMW, bahalı Lamborghini, sonra M3, köhnə BMW-lərin ən yaxşılarından. BMW i60, tam ideal vəziyyətdə. Çəkin, çəkin, hamısını çəkin, mahını da yerləşdirin. Deməli, Galikimiz V8 motordan ibarətdir, bit turbodur. Təmiz orijinal AMG paketdir bu, qaqaş. Bəli, bəli, təmiz AMG paket, AMG disklər, LED işıqlarımız ən axırıncı versiyanın bir köhnə versiyasıdır. Amma demək olar ki, öz segmentinin ən yaxşılarından biridir. Y60-ımız barəsində məlumat verir bizə. Deməli, Y60 V10 motor, təmiz M5, Natura M5. Gördüyünüz kimi disklərinə qədər, yəni orijinaldır. Heç bir şey əlavə olunmuyub. Üstündə 4 dənə səs boğucudur. Birbaşa kollektordan səs boğucuya ötürülür. İçərisi də təmiz M paketdir, yəni. Lükumuz da var. Sonra ikinci maşınımız BMW Empower motorlu 6 silindirli benzindən işləyən köhnə nəsil M5-lərdən biridir. Demək olar ki, çəkişi də yaxşıdır, normaldir, 270-280 sürətlə gedə bilir. Maşının içi, pirboru, skorus başlığı, rolumuz yenə M5 paketdən istifadə olunub, yəni orijinal olaraq. Lükumuz var, gördüyünüz kimi, yəni çox səliqəli, solidli bir maşındır. Orijinal BBS BMW-nin diskləri taxılıb üstünə, polkala olaraq bilinir. 18-ci disklərdir. Sonra 2 dənə səs boğucumuz var, M5 loqomuz var. Standart da yəni. Restyling, qabaq bufer, restyling, işıqlar, faralar, restyling, radiator barmaqlıqları, 10SS 888 nömrəli avtomobildir. İşıqlarımızın hamısı yanır, əsas odur. Sonra orijinalini sizə deyim, Lamborghini-miz var. Buna yəni çox da danışmağa ehtiyac yoxdur, çünki heç nə bilmirəm bunun haqqında. Orijinaldır da, konkret orijinaldır. Sırf karbon fiberdən istehsal olunub, çox yüngüldür və yüksək at gücləri var. Haradasa sizə deyim, bir 1500 falan at gücü olmalıdır. Mən bunu sadəcə, yəni ancaq sərgilərə çıxardıram. Normal gündəliklərdə bunu sürmürəm, çünki çox bərk gedir, xəta bəla törədə biləcək maşınlardan biridir. Çox yaxşı bala, çox yaxşı. Qəşəng maşınlarım var. Bunların hamısının dəyərləri təxmini nə qədər olar? Deməli, hörmətli çəkiliş qrupu. Bunların hamısının toplam dəyəri, qiyməti bilinmir. Hardasa bir 5 milyon, 6 milyona yaxın pul eləyə bilər. Yəni Azərbaycan manatı ilə götürsək. Sonra bizim dostumuz var, Günəş adında. Onun bir maşını var, Mercedes B160 kod adlı, 77B232 nömrəsi var. Bagajımız açılır, qaplarımız hamısı açılır. Natura, AMG disklər, sonra sport, hormuz tutacaqlarımız var maşında. İçərisində sizə göstərim. 260 bir borumuz var, orijinal AMG paketdən istifadə olunmuş rolumuzdur. Gördüyünüz kimi lips soklarımız da işləyir. Avtomat karapkadır. Oturacaqların qızdırılması, soyudulması var. Hamısı üstündə gəlir də yəni ki. Çox qəşəng maşındır yəni. Dolu dolu maşınlardan biridir. Oturacaqlarımızda memori paketimiz də var. Yəni bu maşın uzaqdan sadə görünə bilər amma gedməyi süperdir. 4 silindirli turbo motordur. 2 litr həcmində. Qaşdı gözləri falan. Tam ideal şəkildə yığılıb. Sonra burada hamınızın tanıdığı M3 var. 6 silindir Power yenə də motor. Bunu şey danışmağa ehtiyac yoxdur. Yəqin ki, bütün uşaqlar hamısı bilir maşının özəllikləri nədir. Canavardır deyə, konkret canavar. 4 çəkər. Sonra əsas mənim təzə aldığım, yeni gətizdirdiyim M3 Complication. Qırmızı gözlər, qırmızı disklər, narıncı oturacaqlar, 4 dənə vəhşi kimi səs boğucumuz,
Səs boğazıya nə olub beləndisi? Nəsə ağzı burnu qaçıb özümün. Təmiz M stok yığılma içlik. Bir də F90'ın var. O hal-hazırda da 1-2 yüngülvari dəyişikliklər olunub. Hal-hazırda kraskadadır. Onu da sizlə göstərəcəm. Deməli maşınların budur. Kim özünə güvənirsə, kim yarışa bilirsə, kimin maşınları yaxşıdırsa, burdan rəqabət aparacaq dərəcədə güclü bir rəqiblərimə səslənirəm. Yarış başladırıq. Kim yarışa qoşulmaq istəsə, mənim bu maşınlarımı keçən olsa, həmin adama 10.000 manat dəyərində mükafat veriləcək. Bütün burdan sosial medialara, bütün maşın həvəskarlarına, maşın yığanları varsa, yarışımıza qatılıb 10.000 manat mükafatın qalibi ola bilər. Sağ ol, bala səni, sağ ol. Jey, yarışma zad başladırsan məhəllədə. Yəqin cavanlarsın eləyir də, sosiallaşsın. Hamı bir-birini tanısın, məhəllədə kimlər var, kimlər yoxdur, kim yığılma maşınlar sürür. Mən də bir tanıyım, görək kimlər öz başına hərəkət eləyir, kimlər sürmək istəyir, tutun basım çəramsını. Və dostlar, gördüyünüz kimi eventimiz bundan ibarət deyil. Çoxlu-çoxlu maşınlarımız olacaq. Özünə güvənən, yaxşı maşını olanlar, rəqabət apara bilənlər, yarış başımıza qoşulub qəbul şöbəsinə düşə bilər. Saytımız aşağıda qeyd olunub, aşağıda saytdan qeydiyyatdan keçib bu yarışmada siz də iştirak edə bilərsiniz. Özünə güvənən yarışçılar varsa, Aliqax yarışçı nömrə 1 kod adlı ifadəti ilə yarışıb siz də bu yarışda iştirak edə bilərsiniz. Soqaqa hazırdır, ver efirə geçsin, partlayış olacaq. Aha, hamını yarışa dəvət eləmir, nəsə yüngülvari heç nə eləmirik. Görürəm ki, bu boyda maşın alıb yığmışam ortalığa, bu qədər pul tökmüşəm. Bu qazanmaq lazımdır, reklam vermək lazımdır, reklam almaq lazımdır, pul tutmaq lazımdır qardaş. Davay, bırax reklamı geçsin, əgər yaxşı bir yarışsız at tapa bilsəz yarışaram, problem yox. Güclü sürücülərimiz var. Günəşdir, sonra qız yarışçımızdır, reisin oğludur, normalni mənim köhnə maşınımdan yarışa gedəcək. Sonra özümə 2-3 dənə təzə maşın almışam dostlar. Palet eləməyin. Bu da normalni bir şeydir ya. Çox səviyyədir. Harçı 20-25 min civarına gətirdim bunu. Manat da, yəni dollar yox, manat. Hər şey köhnəli deyə ucuzlaşıb. Bu da ki, haradasa gəldi çıxdı da belə bir 10-15 min civarında. Amma it kimi bir şeydir ya, it kimi gedir. Mən əsas canavarım budur. Yəni bunu heç bir maşın qardaş keçməyə başı üçün deyil. Mən bunu çox günün altında saxladım. Aparım bunu yenidən saxlayım qarajımızda. Çəkilin yoldan, çəkilin, çəkilin. Günün altına saxlamayaq. Yol ver, yol ver mənə. Canavar deyə bildiyin canavar. Knapkana bassın, uçur. Birbaşa uçur. Bunu da burada saxlamaq olmaz, gəlib aparırlar axşamdan. Sonra uşaqlar, özə yaxşı baxın. Biz reklamı kampaniyanı başladırıq. Davay, getdik. Edit render qrupu. Videoları hazırlayın, cəld olun. Bəs biz üçün buraxmışıq videonu. Cəmaat üçün qoşulur. 1000 nəfərə yaxın baxış var üçün. Nə oldu, qalxmadı ki bu? Müdür, narahat olma müdür, qaldıracam. Ay, ay, deyəsən çox getdi ya. Birlə, qaqa, birlə. Ola iki nə yox, birlə. Biraz sarsıntılı olacaq amma çıxacaq. Getdik. Paylaşın partladın geçsin. Gedək görək bu uşaq nə qarır, nə edir? Maraqlanaq bir dənə. Görək nə maşınlar gətirib özünə. Mən də gərək 2-3 dənə özümə təzə maşın alım. Yenəsə sıxılıram. Üzülür ürəyim, bir dənə başqa-başqa maşınlara dəyişmək lazımdır. Əgər də yox, əgər rastxoda düşmək lazım deyil. Gedək görək nə qarıblar bunlar, nə iş görürlər. Maşınlara bax, maşınlara. Tüm pullarım, sərvətlərim hamısı bunların üstündədir. Nə qədər maşın alıblar bunlar? Diqqət, papa gəldi, diqqətli olun uşaqlar, diqqətli olun. Salam uşaqlar. Nə olub, nə gətirdir siz yenə? Var. Bunlar nə də? Bu maşınlar nədir? Çəkiliş qrupu zad gəldi də, uzaqdan gördüm. Bu qız kimdir? Tanış gəldi ya mənə, amma çıxarda bilmədim. Salam pal, salam. Bunlar mənim dostlarımdır. Deməli yarışma başlatmışıq. Öz tunik qarajımı açacam deyə, yəni birinci reklam kampaniyası başlatmalı idim ki, bizim qarajımız tanınsın. Qarajımızın adı hələ də tam bəlli deyil. Qarajımızın adı qoyulacaq. Başlayacaq yavaş-yavaş tunik maşınlar yığmağa. İndi də yarış keçirdirəm. Qazanana 10.000 manat mükafat verəcəm. Bala 10.000 manat nə də ki? Mən deyirəm pulları xərcləməyin, siz götürüb camata 10.000 manat bu zad mükafat verirsə. Nə qarşısınız siz? Sizin fikriniz zadınız nə də? Gözlə də gözlə, bir normal iş qurmuş, iş görəcəyik. 10.000 verəcəyik, 50.000 qazanacaq, 40.000 də əlavə qazanacaq. Burada gördüyün maşınların hamısının pulu bir-bir çıxacaq. Həmişə də elə deyirsən, heçsinə də ortalıqda yoxdur, elə yalandan elə ancaq pul xərcləyirsən. Ortalıqda boş-boş işlər görürsən. Yaxşı, bu dəfə də sənə icazə verirəm. Əgər bu
bunu da alındıra bilməsən, səni bu maşınların hamısını satızdırıb sadəcə bir dənə köhnə 06 verəcəm sənə, onunla fırlanarsan şəhərdə. Ve çox pul rasxot gedir. Bu nədir bolo? Lamborghini deyil bu. Bunu nə vaxt almışsan? Sən bunu nə vaxt almışsan sən? Mən də deyirəm bu pullar hara gedir? Bu pullar harda yoxa çıxır kişi? Bu Lamborghini'yə bax eləsən. Ola mən indiyə qədər Lamborghini oturmamışam kişi. Uşaq məndən qabaq alıb. Sən nə qədər maşınım var heç xəbərim də yoxdur. Ola bu nədir? Əməlli başdı. Ali qalxım, ola ari qalx. Mercedeslər bahalı, BMW'lər, Lamborghini'lər. Qonaq zad gələndə çıxardım ver aparım mən özümlə. Desinlər ki Ali qalx gəlir, Ali qalx. Zibili çıxdı. Mən onu gizlətdim ki görməsin. Yenə gördü ya. Onu mən gizlətmişdim, heç kim bilmirdi uşaqlar. Ha, yaxşı, yaxşı, verərəm, verərəm. Bir dənə biz uşaqlarla təş qoy, bir dənə bir şey fikirləşik. Nəsə fikirləşib ortaya çıxartmaq lazımdır. Fikirləşin bala, fikirləşin. Fikirləşin mən də bilmirəm, o fikirləşin görə mara gedə bilərəm ha bunu. Bu nədir? Lamborghini-yə bax, iki. Açar hanı bax bunu. Gət görüm açarı bura. Ver qaqa, ver verim. Buyur dayı, buyur. Ay dayı sən aton da. Dayı nə də ki, qocalmışıq biz mənə dayı deyirsən. Mən cavanam, hələ cavan. Baxım görüm ha. Hoppa, qəşəysən. Buna bax, buna bax, buna bax sən. Ola bu neçə milyon dollardır ki, bu neçə milyon dollardır. Mən bunu araşdırmalıyam, görüm hardan gəlib bu. Hansı pullar çıxıb ki burdan. Xəbərim yoxdur, trilyonlarla pul çıxır ortalıqdan. Uşaq xərc deyir. Mən də aç burax eləmişəm, vermişəm bütün kartlar ona. Gözə görüm ha. Ola, ola buna bax, buna bax, buna bax. Hələ buna qaz verişinə zadına bax. Biraz yavaş görüm. Bura mənim məhəlləmdə ki. Yavaş sür, ay yavaş sür, cızıb eləyərsən maşını. Mənim pulumdan alınmayıb bala. İstir cızılsın, istir qırılsın, fərqi nədir? Mənim pulumu məndən əsir görək ki, belə şey olar ha. O, nə var ha bu? Dalı zadı qaçdı, dalı zadı qaçdı bunun. Çıxart görüm çölə. Şəhərdə bir dənə fırlanım, desinlər ki, o cırə başçı gəlir. Ali qalx gəlir, Ali qalx. Ayə komfortsız qaqa, ləzit eləmədi. Ayə girdim yüngül vari, cızıldı. Bir yox, uşaqlar cəhətlərər sonra. Ola, bu nə də, bu nə də, bu... Adam istir qazı bassın, bıraxsın desin. Qazı bassın, bıraxsın. Kes ortaya bir dənə, belə bir dənə dur burada. Bas polun qazı. Ola, bu nə inir, qardaşım, bu nə inir. Yax, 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 yax. Adamı ölümə aparar bu, adamı sürümə aparar bu. Lazım deyil, sal çəri bunu. Qazı bassın 180-200 görür, bu adam istənəmir ki, maşın gedir. Aparaq salaq qarajımıza. Yaxşı. Bu da əslində pis deyil. Lamborghini'miz də var imiş, xəbərimiz yoxdur. Bu niyə belə çin eləyir ki? Düzgün gedmir ha bu. Bunun razvalı var. Şşt! Axranlar, polislər, məhəllədə vəziyyət necədir? Balıqçıdan səs sorağı yoxdur. Tamam, gözlə qulaqda qalın. Davay, yavaş, yavaş. Gönüm aşağı, bizi deyil bu. Mən dayday maşını verin, çıxım gedim. Şşt! Axranlar, şəhərciyi yaxşı qoruyun ha, problem zat çıxmasın. Bir saniyə belə boş qalmasın orada. Onlar aç, sus qalmalıdır, həbsdə qalmalıdır onlar. Heç kim oradan tərpənməməlidir. Tamam mı? Gəlirəm mən də indi birazdan oralara baxmağa. Sür getdik. Uşaqlar, maşınları yavaş-yavaş yığışdırın. Sərsin səliqə səhmana salın. Təmizlik işləri görülməlidir. Özümüz detallayıb təmizləməliyik. Yəni aparıb moykaya vermək istəmirəm. Hamısı bahalı maşınlar, cızıb əzizəklər. Bahalı-bahalı dərmanlar almışam ki, maşınları tərtəmiz təmizləyək, silək, ləkələr falan varsa hamısını ləğv eləyək, sonra da parlovka işlərini gördürəcəyik. Maşınlarımız ideal şəkildə olmalıdır da, yəni maşınlar ideal şəkildə olmalıdır. Kapotun bağla bunu, yavaş-yavaş yığın qaraja. Belə düzü pis deyil, vəziyyət yaxşıdır hələ ki. Amma onlarda xırdamırda cızıqlar baxarsız, görərsiz, mən görmərəm, başqası görər, biraz pis olacaq. Saxla burada. Mən də minim maşınıma, məndə də yüngülvari problemlər olaraq həll eləyim. İşlənmiş maşındır da ən azından. Təz deyil ki, problem olmasın. Sizin maşınınız belə gedir. Yavaş, yavaş, yavaş. Gələk bir özümüz də fırana baxaq. Görək necədir buralar? Qaydasındadır yoxsa yox? Çılıqlıq eləyənlər varmı, yoxmu? Özümüz baxaq bilək. Aha, bir nəfər durub burada. Vala, problem zad yoxdur ki hələ ki. Yerlərindədirlər. Salam reis, xoş gəlmisiniz. Yox, problem falan yoxdur. Qapının ağzında iki nəfər dayanıb, biz də burada durmuşuq. Heç kim heç kimə maneçilik törətmir hələ ki. Bunlar bizdən icazəsiz çölə çıxa bilməzlər, narahat olma. Bizdən icazəsiz heç kim içəri girə bilməz. Birbaşa kələnin tapşırığıdır. Hə, yaxşı bala, yaxşı. Diqqətli olun. Problem istəmir. Şşşt, balıqçı reis, ərazidə başqa fərqli bir maşın gəldi. Gedib sırazı yəqin ki çatdırarlar mən gəldiyimi. Amma fərqli maşınla gəlmişəm, bilməzlər ki mənəm. Sizin ağzınızı qaşıyaram. Görək hardadılar bunlar, kimlər harda durub. Özüm baxmaq istəyirəm. Valla problem falan yoxdur ki. Qal yerində, yaxşı. Ehtiyatlı ol. Baxaq görək. Bomboşdur ya əraziləri. Yalandan özlərinə şəhərci qurublar. Heç kim yoxdur. Hələ bir tərəfdə yatışır 100%. Bura sizin həbsxanavız olacaq. Həbsxana
Çavuz, mənim icazam altında heç kim çölə çıxa bilməz. Mən icazə vermədiyim müddətcə bura siz üçün həbsxana olaraq qalacaq. Baxaq bir dənə ərazinin hər tərəfinə. Normal inşa olunub, pis deyil. Bunlar 2-3 dəqiqə ərzində bunların nətər inşa elədilər bilmirəm. Elə bunların kondisionerlərinə zatlarına bax, şıqları da yoxdur. Yalandan güya kondisioner qoyublar. Hansı gününüzə yaraşır sizin? İkinci patrullardadır, burada. Aha, burada bir dənə kamaz var. Qəşək. Gözlə görüm, mənə nəsə ağlıma yaxşı ideya gəldi. Bala, kamazın yəsi kimdir belə? Salam reis, məhəllənin sakinlərindəndir. Burada iş gedir, siz iş gördürdünüz ya, buraları düzləşdirmək, asfalt çəkmək. Qumları daşıyır, qumları daşıyır, öz məhəllə uşaqlardır. Tapşırıq ver, bala. Qumu doldursunlar, aparsınlar, boşatsınlar birbaşa şəhərciyin içinə. Davay, komanda ver ona. Oldu reis, ekskavator. Yüklə davay qumları bunun içinə, tez ol. Bala, sən də maşını ver arxasını bura. Oldu, oldu. Baş üstün. Allah haqqa verəcəklər, özümürüm Allah haqqa verəcəklər, bunlar. Heç olmasa öz işimizi görürdük, ana, nə işçirsiz ona bizdən. Pulsuz da işçirir, yenə el çəkmirlər, özümürüm Allah, el çəkmirlər bizdən. Doldur maşının içinə, tez ol. İndi canları çıxacaq, bıraxacaqlar içəri. Bunlara da dəyməzlər, öz məhəllə uşaqlardır. İnanmıram ki, bunlara dəysinlər. Kondisionerimiz yanır da, hə? Havalar da soyuyub, ha? Gərək kondisionerin biraz dərəcəsini azaldaq. 21 dərəcə çoxdur. 28-ə qoy bunu. Bala, indi kamazla gedirsən şəhərciyin içinə. Qımı ora boşaldıb gəlirsən. Bax, sənə təlimatımdır. Sür! Getdin yala, getdin ağarqala. Bu didisən eləmək lazımdır, özüm ölüm. Eləməsək, hamımıza əziyyət verir, yala boş-boşuna. Sür qaqam, yavaş-yavaş sür, neyini yala. Bitər, deyərik, yala, balıqçıya deyər ki, belə-belə problem var. Ola görürsən, ola qalq da, ola, nə oldu? Qapının ağzında silahlı adamlar var, ola, vurub eləməzlər bizi. Tanıyarlar, eməyə yəqin ki, tanıyarlar. Ehtiyatla, ehtiyatla. Dayan, dur! Tərpənmə yerində. Sənə demədim ə dayan. Hara gəlirsən? Şşşt, balıqçı. Üstümüzə kamaz gəlib. Bunlar nə hoqqa verirlər belə. Gözlüyün gəldim, gözlüyün. Bura kamaz niyə göndərirlər ya? Kamaz yeridir bura. Gözlə görüm, yavaş-yavaş yaxınlaşım yanına. Narahat olmayın, gəlləmə, həll eləyəcəm. Çox idealdır da, yəni çox idealdır qardaş. Belə maşın, yəni görkəm deyə bilmirəm də, söz nə deyə bilmirəm ki, ola bu duruş başqa duruş, deyəkək, başqa duruş, zarafat. Kimdir bu? Alın pasportunu yoxlayın. Salam əleyküm balıqçı reis, biz yeni məhəllə uşaqlarındandır. İcra başçısı tapşırıq verdi ki, bu kamazın yükünü gələk ora boşaldaq. Yəni dedi, ora boşalmasa sizə problem yaradacam. Bu icra başçıca yağın çıxartdı ya təmiz. Qumu neynirik biz? Qum nəyimizə lazımdır bizim? Şşt, FBI qrup, bir kamaz qum var, ehtiyac var. Ehtiyac var. Nə yaxşı. Gətir bala, gətir, gətir içəri boşalt. Gətir içəri boşalt. Çox sağ ol balıqçı, çox sağ ol. Həqiqi problem yaradacaqdı bizə ona görə. Gətir qumu boşalt bura. Ona bizə görə nə qədər əziyyət verdilər. Allah boş-boşuna üzüm elim. Şükür, boşaltdığı gətirdik dostlar. Yavaş-yavaş deyəndə daxil olun bura. Deyək ki, həll elədik də söhbəti. Həll elədin uşaq söhbəti. Nə oldu? Boşalda bildin içəriyə? Bəli, bəli, boşaltdım içəriyə. Narahat olmayın, həll elədim. Lap yaxşı bala, lap yaxşı. Biraz mırtlaşdım bunlarla. Neysə, sür getdik. Davay işimizə baxın. Buranı cəld bir şəkildə təmir eləyin. Bekarçılıq idi, dedim biraz gəlin bunlarla mırtdaşım. Yox, yerindədirlər. Bu yeməksiz küs gündür bunlar burada qalıblar. Yemək zadı yoxdur, bunlar nə ilə qidalanırlar, mənim başım çıxmır. İndi bunların adamlarını da tutuzdurmuşam. Da nə oldu? Yemək hardan tapdılar bunlar? Niyə küs gündür heç kim çölə bayrə çıxmır? Yəqin ki, bura kimsə bizdən icazəsiz gizli kimsə yemək gətirib. Araşdırma aparılsın. Nə oldu heç küs gün ərzində bunlar çölə bayrə çıxmadılar? Nətər olur? Gözü görün, biraz bunları qımışdırım mən. Saxlayım burada.